Alhanaya gedirdik. Başını Yaşar sürmüş. Ana qarı kim baxır sən belə keçsən yanından da? Xəzərdə yeni bir əfsanə doğulur. Cavab ver, Ha, görmürsən bu kəlimsiz cılız şeydi, görmürsən oğlu bu. Ata ocağının yaradıcılarından yenə yaddaşlarda iz qoyacaq bir əsər. Caninin tapılmasında istintaqa kömək edəsən, cəzan yüngülləşəcək. Azərbaycanın bütün dünyada ən çox oxunan romanı bu dəfə ekranlara gəlir. Götür pulları bu, cəhənnəm ol evimdən. Yazıçı Rövşən Abdullaoğlunun milli bestsellere çevrilmiş əsərinin motivləri əsasında. Ancaq çox təhsildir. İstəyirsən heç bitməz. Bu şəhərdə kimsə yoxdur serialı. Qəmli əhvalatı var. Tezliklə.